İki gündür İran mediası və bu ölkənin sosial şəbəkə istifadəçiləri Şəbnəm Tovuzlunun İran səfəri ilə bağlı müxtəlif paylaşımlar edirlər. Hürriyyət TV xəbər verir ki, Sepaha məxsus Telegram kanalları isə Azərbaycan müğənnisi Şəbnəm Tovuzlunun İrana səfərini siyasiləşdirməyə cəhd edir. Bu barədə Təbriz Turan TV məlumat yayıb. Qeyd olunur ki, Sepahın iddiasına görə Şəbnəm Tovuzlu İrana kəşfiyyata gəlib. Azərbaycan Respublikası kəşfiyyatçılarından birinin həyat yoldaşı olan Azərbaycanlı müğənni Şəbnəm Tovuzlu İrana səfər edib və Qum və Məşədə gedib. Qeyd edək ki, müğənni ötən gün İranın paytaxtı Tehranına və Qum şəhərində ziyarətgahlara baş çəkib. İfaçı orada çəkdirdiyi fotoları Instagram hesabında paylaşıb. Musavat.com məsələ ilə bağlı Şəbnəm Tovuzlunun meneceri ilə əlaqə saxlayıb. Menecer bildirib ki, müğənni onun haqqında yayılanlarla bağlı məlumatlı deyil. Şəbnəm xanım Azərbaycandadır. Amma hazırda Bakıda deyil. Onun haqqında yayılanlarda nə özünün, nə də mənim xəbərim var. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngrovuna tıklamağınızı xahiş edirik.